12 il əvvəl ölkəmizin qəhrəmanlıq tarixində yeni bir səhifə açmış Milli Qəhrəman Mübariz İbrahimovun anım günüdür. Minlərlə gəncə örnək olan şücaəti, igidliyi, qəhrəmanlığı onun adını tarixin səhifələrinə qızıl hərflərlə yazdı. Təkcə tarixin deyil, uşaqdan böyüyə milyonlarla Azərbaycanlının ürəyinə də Mübariz adı ömürlük həkk olundu. Tarix qəhrəmanlar yaratdığı kimi, qəhrəmanlar da tarixi yaradırlar. Mübariz İbrahimov kimi. Müasir Azərbaycan tarixində şücayəti, cəsarəti ilə iz qoyan qəhrəman 1988-ci ilin fevralın 7-sində Biləsuvarın Əliabad kəndində doğulub. Həqiqi hərbi xidmətini 2007-ci ildə başa vurur. Öz arzusu və təkidi ilə cəbhə bölgəsindəki hərbi hissələrin birində xidmətini davam etdirir. 2010-cu ilin iyunun 18-nə keçən gecə Gizir İbrahimov tək başına iki ordu arasındakı 1 kilometrlik minalanmış sahəni keçir. Davamlı müxtəlif təxribatlar törədən Ermənistan silahlı qüvvələrinin mövqeylərinə daxil olur. Təxminən 5 saat ərzində düşmənin çox sayda əskər və zabitini məhv edir. Ermənistan ordusu çox çətinliklə yalnız səhər saatlarında mübarizin gücünün qarşısını ala bilir. Bu 12 ildə insanlar gəlir, onları öz övladı kimi ziyarət edirlər. Onun ruhu təbii ki, şad olur. Bu qələbəni əldə edib eləmişik və bunu saxlamaq təbii ki, çətindir. Və bunu saxlamaq üçün biz daima ayıq-sayıq olmalıyıq, mübariz olmalıyıq. Necə ki, 44 günlük müharibədə biz əzimlə, birliklə vuruşduq. Mübariz İbrahimov 2-ci fəxri xiyabanda dəfn olunub. Ölümündən sonra milli qəhrəman fəxri adına layiq görülüb. 44 günlük vətən müharibəsində isə mübarizin intiqamı alınıb. Onun tək başına döyüşərək xeyli sayda düşmən qüvvəsini məhv etdiyi posta Azərbaycan bayrağı sancılıb. Samir Qurbanlı, Zahid Aydınoğlu, İlahə Məmmədova, ARB Xəbər.